Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz məktəblilər, 9-cu siniflər buraxılış imtahanı ilə əlaqədar olaraq, yəni ikinci mərhələ ilə əlaqədar olaraq bəzi sualları qeydə aldım. İllik materialdır, yəni summativ qiymətləndirmə, metodik və saytdan aldım. Hər halda bir faydası olar. Baha uşaqlar, yəni PDF yüklədim internetdən, özümdə yoxdur. Oradan baxdım ki, ümumiləşdirici tapşırıqlardır və maraqlıdır. Baxaq, birinci sual, 3 kök altında 2 üçüncü dərəcədən minus 6 kök altında 2 ədədinin işarəsini təyin edin. Uşaqlar, 3 üçüncü dərəcəli kökün altına daxil olmalıdır. Bunun üçün biz 3-ü kuba yüksəldib, yəni 3-cü dərəcəli kök altına salırıq. 27 vur 2 olur 54. Bu 1. 6-nı isə, yəni kvadrat kök işarəsi altına salırıq deyə, onun kvadrata yüksəldirik. 36 vur 2, 72. İndi isə onların tam hissələrini təyin edək. Kök altında 54 3-cü dərəcədəndir deyə, yəni neçənin 3-cü dərəcədən qüvvəti 54-ə, yəni qonşularıdır, 54-ə aşmır, belə deyim. 3-ün 3-cü dərəcədən qüvvəti 27, amma 4-ün 3-cü dərəcədən qüvvəti 64 edir və belə çıxır ki, kök altında 54 3-cü dərəcədə 3 və 4 arasında yerləşən bir ədəddir. Olsun 3.1 təqribən. Kök altında 72 isə, yəni 72 8-in və 9-un kvadratları arasındadır deyə, kök altında 72 təqribən olsun 8.2 ya 8.1 o problem deyil, əsas odur ki, 8 və 9 arasındadır. O isə təbii ki, mənfi ədəddir sayılır. Belə uşaqlar. İndi gəlin ikinci suala baxaq. İkinci sualımız yenə 3-cü dərəcədən kök altında 108 üstəgəl kök altında 4 3-cü dərəcədən üstəgəl kök altında 32 3-cü dərəcədən böl kök altında 4 3-cü dərəcədən problem yoxdur uşaqlar. Onların hər birisi kök altında 4 3-cü dərəcədənə bölünməlidir. Yəni bu toplamanın qanunudur. Yəni onlar əlbəttə onların hər birisini gördüyünüz kimi kök altında 4 3-cü dərəcədənə bölürəm. Yəni mötərizə daxilində olan ədədlərimin hər birini kök altında 4 3-cü dərəcədənə bölürəm. Bərabərdir 108 4-ə 27 dəfə. Yəni orada qalır kök altında 27 3-cü dərəcədən. Üstəgəl kök altında 1 3-cü dərəcədən. Çünki 4 4-ə ixtisar. Burada da 32 4-ə ixtisar 8 dəfə. Orada qalır kök altında 3-cü dərəcədən 8. İndi isə hesablayaq uşaqlar. Kök altında 27 3-cü dərəcədən 3 edər, 1 1 edər, amma 8 2 edər. O şəkildə cavab 6 edər. Tamam uşaqlar. İndi isə 3-cü suala gəlin baxaq. Çevrədən olan bir tipdir. Mən bu sualı tanıyıram ümumiyyətlə. Bu sual hətta yəni yay qəbul imtahanlarında hətta iştirak edə bilər bəlkə də. Vətər 4 və 14 olan hissələrə ayrılmışdır. Yəni, belə, burada şəkli çəkdim və çevrənin radiusu tələb olunur. Uşaqlar, baxın, mən nə edirəm? Buradan, yəni mərkəzdən vətərə perpendikulyar indirirəm. Həmin zaman vətər təbii ki, iki bərabər parçaya ayırır. Yəni, ümumi 18-dir deyə, 9-9 bu hissəyə 5 düşür. Düzdürmü uşaqlar? Bəli, bəli. Çünki 9-dur. Aydındır mı? Və Pifaqor teoreminə görə, bax, bu ştriklədiyim üç bıçaqdan, yəni biz 12 tapırıq mərkəzdən vətərə qədər olan məsafəni, aydındım uşaqlar. Və sonra nə edirəm? Diqqət edin, çevrənin radiusu tələb olunur. Problem yoxdur, bax, buradan radius verdim, baxın, bura 9 idi, unudulmadı ki, 9-dur, bəli, 9-dur, yəni ümumi vətər 18-dir deyə, əla. İndi isə uşaqlar, radiusu Pifaqor teoreminə görə tapırıq. R-in kvadratı bərabərdir 12-nin kvadratı üstəgəl 9-un kvadratı kimi. 144 üstə 81, 225 və radius burada 15-ə bərabər olur. Əla. Mən bilmirdim, PDF-yə yükləyə bilərəm və 9-cuları burada belə izahlar verə bilərəm. İndi ağlıma gəldi, yəni baxdım internetdən yüklədim, inanırsınız uşaqlar. Mənim özümdə yoxdur metodik və s. Yəni, növbəti sual, 4-cü sual kəsişən vətərlərdəndir. AM 6-dır, qeyd etdim. MD, yəni bu parça 9-dur, qeyd etdim. CM 4-dür, qeyd etdim. Və tələb olunur BM, yəni bu parça. Uşaqlar, vətərlərin xassəsini sizlərə xatırladıram. X vur 6, bərabərdir 4 vur 9. Bu münasibət kəsişən vətərlərin xassəsidir. Yadda olsun, ola bilər gəlsin. X bərabərdir 36 böl 6 doğru cavabdır. İndi isə növbəti suala baxaq. Məsələn, mən 5-ci sualı yaxşı tanıyıram. Yəni, bu hətta 11-cilər üçün bəlkə də yay qəbul imtahanı ola bilər. Yəni, iştirak edib 8 bal kimi, yəni o vaxt.
2-3 nöqtəsi verilmişdir, parabola üzərindədir və təpə nöqtəsi tələb olunur. Uşaqlar, 2-3 nöqtəsi əgər bu funksiyanın qrafiki üzərindədirsə, demək ki, həmin nöqtənin koordinatlarını funksiyada yerləşdirmək olar. Y-in yerinə 3 qoyaq, x-in yerinə 2 qoyaq. Bax, qoyuram, 4 vur 2, 8 və burada c-ni 3 minus 12, mənfi 9 alıram. İndi uşaqlar, y bərabərdir x kvadrat üstə gəl 4x minus 9. Bu bizim funksiyamızdır. Amma təpə nöqtəsinin koordinatları, yəni mənfi b böl 2a, yəni mn kimi işarə edirlər. Mənfi b böl 2a, yəni düstur sizə xatırladıram, parabolanın təpə nöqtəsinin absisidir. Yəni mənfi b böl 2a, yəni mənfi 2-dir. Amma təpə nöqtəsinin orizinatı, yəni n, mənfi 2-ni x-in yerinə qoyaram, taparam, problem yoxdur. Olur 4 minus 8, mənfi 4 minus 9, mənfi 13 və parabolanın təpə nöqtəsi mənfi 2, mənfi 13, hətta variant da var, bəbəndi. Bu birilərində var idi variant. Bunlarda da var ki, bəzilərində var. Yaşı uşaqlar belə. İndi gəlin 6-cı suala baxaq. Maraqlıdır. Maraqlıdır. Mən kaş ki, bilsəydim, bu neçə günə edərdim belə. Fx 6-cı sual. Fx bərabərdir. X kvadrat üstə gəl, bx üstə gəl 6. Təpə nöqtəsinin absisi bizə verilmişdir. Təpə nöqtəsinin absisi, yəni x bizə verilmişdir. 1 olarsa F2-ni hesablayın. Uşaqlar, təpə nöqtəsinin absisi, yenə deyirəm, mənfi b böl 2a düsturuna görə tapılır. Və biz bu düsturda x-in yerinə 1 qoyuruq. Olur mənfi b, a məlumdur, 1-dir. Yəni, birinci hədəmi sağlı, aydındır mı? Belə uşaqlar, b buradan olur, mənfi 2. Tamam, indi isə funksiyamı yazım. Fx bərabərdir, x kvadrat üstə gəl, bx üstə gəl 6. Yəni, bu mənim funksiyamdır. F2-ni hesablayaq, yəni x-in yerinə 2 qoyaq, olur 6. Bəli, x-in yerinə 2 qoydum, həm burada, həm burada 2 qoydum. Uşaqlar 6 elədi. Dəbəndi. İndi isə gəlin 7-ci suala baxaq. Bir təpədən çıxan diaqonalların sayı 6 olarsa, bir təpədən çıxan diaqonalların sayı n-3 düsturuna görə tapılır. Yəni n-3 onun bir təpədən çıxan diaqonallarının sayıdır. 6 olarsa bu deməkdir ki, bərabərdir 6. N bərabər 9. Bu onun tərəflərinin sayını göstərir uşaqlar. Ola bilər bax 16 iyunda iştirak edir. Diaqonallarının sayı n vurulsun n-3 bölü 2 düsturuna görə tapılır. N bucaqlı da n-in yerinə 9 qoyuram. 9 vur 6 bölü 2 cavab 27 olur. İndi isə uşaqlar, gəlin 8-ci suala baxaq. Radius 3 çevrənin xaricinə perimetri, yəni çevrə daxildədir. Daxildədirsə, onda bunu gəlin kiçik yerinə işarə edək, problem yoxdur. Çevrənin xaricinə perimetri hər hansı bir çox bucaqlı, yəni en bucaqlı da məlum deyil. Yəni onun perimetri 12 verilmişdir. Uşaqlar, mən belə bir sahəsi tələb olunur, belə bir düstur tanıyıram. S bərabərdir, bu çox yaxşı düsturdur. PR bölü 2 hətta 11-cilər üçün də faydalıdır. S bərabərdir P vur R böl 2. Bu düsturdur uşaqlar. Bu düsturdan istifadə edirik. P 12 verilmişdir. R 3 verilmişdir. Vururuq, bölürük 2-yə. Olur 18. Əla. Uşaqlar, 9-cu, 10-cu suallara da baxaq. 5 bucaqlının, indi 5 bucaqlı, uyğunluğu müəyyən edin, 5 bucaqlı, uşaqlar 5 bucaqlıdırsa demək ki, n 5-dir. İndi burada variantlara belə baxanda, daxili bucaqlarının cəmi var, bir təpədən çıxan diaqonalların sayı var, bir də bütün diaqonalların sayı var. Bax, bütün diaqonallarının sayı, uşaqlar, mən yenə dedim öncəki sualda, n vurulsun, n-3 böl 2 düsturuna görə tapılır. Mən bunları qeyd edeyim, hər halda bir bənd göstərəcəm. N-in yerinə 5 qoysaq, baxın, 5 alınır. Demək ki, 1-i A uyğundur. Düzdür mü? Bütün daxili bucaqlarının cəmi, bu cəmi yazıram, yəni daxili bucaqlarının cəmi çox bucaqlı, 180 dərəcə vur, n-2-yə görə tapılır. 5-2, 3, 180 dərəcə vur, 3, 540 dərəcə yoxdur uyğun olan variant. Bir də iştirak edir, bir təpədən çıxan diaqonalların sayı. Yəni, bir təpədən çıxan diaqonallarının sayı, qeyd etdim öncəki sualda, n-3 düsturuna görə tapılır. Yəni, 5-3, 2 olur. Burada uyğun olan variant yoxdur. Yəni, belə görünür ki, birə uyğun olan yalnız sayı. Yəni, digərlərini özünüzə çalışın. Yaxşı uşaqlar, 6 bucaqlı, 8 bucaqlı oldu mu? N bərabər 6, N bərabər 8 olanda çalışın. Yorumlarda da hələ bir üstəlik yazın mənə, kim çalışsa. Yaxşı uşaqlar, gəlin 10-cu suala baxın. Gözəl suallardır. Mən bu mütləq bunu ardına yükləyərim uşaqlar. Mütləq.
Baxın, bu gün vaxtımız var hələ. Uşaqlar, 10-cu suala da baxaq. A2 üstə A19 verilmişdir. 10. İlk 20 hədinin cəmi tələb olunur. İlk 20 hədi, yəni S20. A1 üstə A20 böl 2 vur 20 kimi tapılır. Məlum düstura görə. Niyə? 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 Uşaqlar, mən düsturu xatırladıram. SN bərabərdir. A1 üstə gəl AN böl 2 vur N. Ədədi silsədə ilk N ədinin cəmi düsturudur. Və burada uşaqlar istifadə edib S20-ni açdı. Olur A1 üstə gəl A20 vur 10. Düzdürmü uşaqlar? 22, 10 dəfə ixtisarı olundur. İndi uşaqlar, bilirsiniz burada maraqlı nə var? Bilirsiniz nə var? A2 üstə A19 ilə A1 üstə A20-dir. Maraqlıdır. Təkrar edirəm. A2 plus A19 ilə A1 üstə A20-dir. Yəni, eyni uzaqlıda duran. Aydındır mı? Yəni, indekslərə baxın uşaqlar, belə məntiqlə 219, 20, 1 üstə 20, 20, 219, 21, 1 üstə 20, 21. Yəni, bu forma bir şeylər olur. Xassəsidir, aydındır mı? Xassəsidir. Yəni, A1 üstə A20-ni, A1 üstə A20-ni mən A2 plus A19 kimi ifadə edə bilərəm. Aydındır mı uşaqlar? Yenə deyirəm, indekslər 1 üstə 20, 21, 219, 21. Ona görə uşaqlar. Əla. A2 üstə A19 ifadəsinin qiyməti 10 verilmişdir. 10 vur 10, cavab 100. Baxın, cibin. Əla, 10 sual. Yine var uşaqlar, mütləq yükləyərəm. Siz bir hələ izləyin, siz hələ bir bəyənin. Mən hər nə edəcəm. Sağ olun.